Barda baş vermiş yanğın nəticəsində azı 13 nəfər ölüb, 6 nəfər yaralanıb. Hadisə avqustun 6-sına keçən gecə Fransanın şimalında Ruan şəhərindəki barların birində baş verib. Xilas edicilərin dediyinə görə ölənlər 18-25 yaş arasındadılar. Yerli mətbuatın yazdığına görə hadisə baş verən vaxt Cuba Libre barının zirzəmisində doğum günü tədbiri olub. İlkin ehtimala görə yanğına səbəb doğum günü tortunun üstündəki yanan şamlardan birinin ehtiyatsızlıqdan yerə salınması olub. Valeri Fuki yangından sayılı saniyeler önce rəfiqəsi ilə həmin bara yaxınlaşırmış, gördüklərini belə təsvir edir. Rəfiqəmə dedim ki, gəl terasda oturaq. Elə oturmağa hazırlaşırdıq ki, birdən nəsə güclü partladı. Biz tüstü gördük, stullar göydə uçurdu, şüşələr sınıb töküldü. Biz qorxduq və oradan uzaqlaşdıq. Olay yerinə 50-dən çox yanğın söndürən gəlib. Hazırda istintaq hadisənin baş vermə səbəbini araşdırır.